Salam, hər vaxtınız xeyir olsun. Hörmətli tamaşaçılar, İTV Xəbərin saat 9-u olan buraxılışını təqdim edirik. Studiyada Elnarə Məmmədlidir. Şuşadan keçən Xankəndi-Laçın yolunda Rusiya sülh məramlarına məxsus təminat və təchizat avtomobillərinin hərəkət etməsinə növbəti dəfə şərait yaradılıb. Nəqliyyat vasitələrinin maneəsiz şəkildə hərəkət etməsi təmin olunub. Belə ki, Laçından Xankəndi istiqamətinə Rusiya sülh məramlarına məxsus ümumilikdə 2 ədəd təminat və təchizat avtomobili keçib. Bununla da ötən gün ərzində hər iki istiqamətdə Rusiya sülh məramları və Beynəlxalq Qırmızı Xaç Cəmiyyətinə məxsus ümumilikdə maneəsiz hərəkət edən avtomobillərin sayı 11-ə çatıb. Xatırladaq ki, Qarabağda faydalı qazıntı yataqlarının qanunsuz istismarı əleyhinə Xankəndi-Laçın yolunda keçirilən etiraz aksiyası artıq 15 gündür ki, davam edir. Azərbaycan-Ermənistan məsələsində həmişə olduğu kimi obyektiv və bitərəf izahatlar verildiyini görmədik. Eyni ilə beynəlxalq təşkilatların təxminən 30 il davam edən Qarabağ məsələsinin həlli ilə bağlı da səsini eşitmədik. Bu barədə Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar açıqlamasında deyib, nazir bəzi ölkələrin Azərbaycana qarşı qərəzli açıqlamalarına isə öz etirazını bildirib. 30 sənə Azərbaycan işgal altında qaldı toprakları, 110 topraklar, 120 toprakları. 1 milyondan kişi evini, barkını, köyünü, kasabasını, toprağını terk etti. Ve büyük bir zorluk içinde yaşadı. Bir sürü katliamlara, bir sürü katillere, bir sürü cinayetlere efendim muhatap oldu Azerbaycanlı kardeşlerimiz. Bu konuda efendim ne efendim Birleşmiş Milletler, ne efendim işte Amerika, ne Rusya, ne efendim Fransa herhangi bir şey yapmadı. O bir Avrupa Güvenliği hiçbir teşkilatının içinden çıkan bir Minsk grubu vardı. Hiç varlar mı yoklar mı belli değil. Efendim ortaya çıkmadılar. Şimdi efendim bir anda bunlar Azerbaycan ve Ermenistan'ın efendim oradaki durumları çok yakın alakadar hale gelmeye başladılar efendim. Gece gündüz şunu yapıyorlar, bunu yapıyorlar. Avrupa Birliği oraya heyetler gönderiyor, ateşkes kontrol edeceğim vesaire diyor. Fakat tek dertleri efendim adaletli değil. Hiç tamamen aykırı, adalete aykırı oradaki Ermenistan'ın efendim yanlışlarını korumak, yanlışlarını örtbas etmek gayretleri bu. Efendim barış, huzur peki bugüne kadar neredeydiniz? Nerede de aklınız? Şimdi aklınız başınıza geldi. Ukrayna Rusiyanın gələcəkdə BMT Təhlükəsizlik Şurasında iştirakı ilə bağlı məsələ qaldırmağı planlaşdırır. Bunu Xarici İşlər Naziri Dmitri Kuleba deyib. Ukrayna rəsmi mövqeyini bugün elan edəcək. Sualımız çox sadədir. Rusiyanın BMT Təhlükəsizlik Şurasının daimi üzvü qalmaq və ümumilikdə BMT-də olmaq hüququ varmı? Bizim inandırıcı və əsaslandırılmış cavabımız var. Yoxdur deyə Kuleba açıqlamasında vurğulayıb. Qaradənizdəki taxıl dəhlizi ilə Ukraynadan ixrac edilən bütün kənd təsərrüfatı məhsullarının demək olar ki, yarısı Avropa ölkələrinə çatdırılıb. Anadolu Agentliyinin məlumatına görə bu barədə Türkiyənin Nəqliyyat və İnfrastruktur Naziri Adil Qara İsmailoğlu açıqlamasında bildirib. Avqustun 1-dən dekabrın 25-nədəki 585 quru yük gəmisi Ukrayna limanlarını tərk edib. Ümumilikdə 13 adda 15 milyon 80 min ton kənd təsərrüfatı məhsulu ixrac edilib. 171 quru yük gəmisi Türkiyə limanlarına gəlib deyə nazir bildirib. Qara İsmailoğlunun sözlərinə görə ixrac edilən məhsulların 15%-i Türkiyəyə, 12%-i Afrika ölkələrinə, 29%-i Asiyaya, 44%-i isə Avropaya çatdırılıb. Ukrayna tahılının dünya ulaşmasında çok önemli bir yeri edinen tahıl koridoru Sayın Cumhurbaşkanımız ve Türkiye'nin öncülüğünde ve girişimiyle ilgili kurumlarımızla işbirliğiyle birlikte çok yoğun bir şekilde hizmet vermeye devam ediyor. Amerika Birleşmiş Ştatlarında qar çovğununa görə ölənlərin sayı 30-u ötüb. Bildirilib ki, ölümlərin çoxu əlverişsiz hava şəraitindən irəli gələn yol qəzaları ilə bağlıdır. Bundan başqa qar çovğunu səbəbindən 5000-dən çox reys ləğv edilib. Bu arada Birleşmiş Ştatlarda baş verən qar fırtınası təbii qaz hasilatının rekord dərəcədə azalmasına səbəb olub. Qeyd edək ki, çovğun və aşağı temperatur 1 milyondan çox abonenti elektrik enerjisiz qoyub. Belə hörmətli tamaşaçılar, İTV Xəbərin 9 buraxılışından sizə çatdıracağımız xəbərlər bunlar idi hələlik.